Herkese salam. Keçən vlogda dediyim kimi başlayırıq bayram şirniyyatlarını bişirməyə. Bugünkü günümüz də yenə bayrama həsr olunur. Gəlmişəm mamanın yanına. Mama ilə bir yerdə bişirəcəyik. Ortancıl bacım da gəlib. Böyük bacım demək istədim amma yox. Biz 3 bacıyıq. Ona görə ortancıl bacım da gəlib. Mən ən balacayam. Hamısı məndən böyükdür. Ortancıl bacım və mən gəlmişik mamanın yanına şirniyyat bişirməyə. İndi mama bizim üçün əlavə samsa da bişirir. Sənin bişirdiklərini göstərim. Amma gecikmişəm çəkməyə. Düzəldib qutarıb. Hələ bir partiyada oradadır. Paşa da buradadır. Təbii ki, paşasız mümkün deyil. Paşa! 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 Şampiyona halı. Çek bebek. Mühteşem kombinimizle. Örden çek, buradan çek. Ve hələ təzə gəlmişəm deyə səliqəli bitdəyəm. Saçımı çıxmaq şərtilə təbii ki. Mən də gedim fəhlə paltarlarımı geyinim. Başlayaq işə. Deməli, mən fəhlə paltarlarımı geyindiyimə görə artıq fındıq çəkməyə başlayıram. Aycan. Ay, həm də bunu qoymağa qab verəcəm, nə olar? Bir daha kanalıma hoş gelmişsiniz kızlar. Bayramınız da mübarək. Neçə gözəl bayramlar keçirəsiniz inşallah. Kanalımı yeni açmışam və dəstəyinizə ehtiyacım var. Əgər zəhmət deyilsə, kanalıma abunə olmağı unutmayın. Bilirsiniz ki, əgər video çəkiriksə, mütləq izləyicilərin dəstəyinə ehtiyacımız var. Ona görə də xahiş edirəm, mənə də dəstək olmağı unutmayın. Bu videomuzda da Novruz bayramı üçün bayram şirniyyatları hazırlığıdır. Düzdür, artıq bayramdır, geçdi, amma mən bu videonu hardasa bir həftə əvvəl çəkmişəm. Bu ləpə çəkəndə mamamındır, mamam sağ olsun üstünü itirib. Ona görə burada daha əziyyət çəkdik biz əməli başda. Uşağın əmziyinin qapağından tut, evdəki ən balaca stakanın altına qədər hər şeyi yoxladıq. Axır ki, bir təhər çəkib qurtardıq bu fındığı. Təbii ki, sadəcə və sadəcə iş görməmişik. Bir balaca da yemək yemişik. Çünki acı idik. Türklərin bir sözü var ya, aç ayı oynamaz. Yəni, eynən. Ay, istedi. İndi bu dəqiq, bu saniyə çıxartdım. Yama içki. İndi gedirəm bunları yeməyə. Yama. Bak gösterdiğim samsaları yiyeyim. Tamam. Hı? Burada tek değilim. Dedim gelsin yanımda otursun. Bir yerde çekek dedim. No. Bacım. Canım. Necə gözəl yeyirsən Rəxan. Çok sağ ol. Gedəyin dedim qoğallar bir şey. Siz bu xəmirin gözəlliyinə bir baxın. O qədər pofuduk idi ki. Aşırtın. Faşist dedilər. Bux. Ay yazaq üstünə. Gözlə bir dəqiqə. Buradan çəkin. Tamam. Anamın da öz TikTok və Instagram səhifəsi var. Onun üçün bacım video çəkirdi. Ona görə hərəmiz bir tərəfdən bir telefonla əhatələmişdik mamamı. Amma o da halından məmnundur. Başlayıyorum. Bence iyi. Ya, bismillah. Gözlə. Mamam burada xəmiri hissələrə bölüb kündələyir. Bu qoğal 3 yerə bölünəcək.
Çünki birləşib 3 bacı üçümüz üçün bişirirdik. Düzdür, böyük bacım burada değildi. Çünki o rayona getmişdi. Amma olsun, biz onun üçün də bişirərik. Biz də dedik mama köndələməklə məşğulkən bir çay dəmləyib içək. Buralar ilk günündədir. Ona fikir verməyin. Əsas odu sonra təmizləyəcəyik. Adı bu orada düş gedir. Səlqəli bacağım. Uşaqsız nənə. Uşaqsız. 2 dənə də nənə uşaqlar. Amma ki sadəcə çayı dəmləməyə Bu çatdıq. qaynadı deyə söndürmüsünüz. Qaşa bağlı qapılar. Get. Sağ ol, Allah razı olsun. Aşırdıram yəqin ki. Poşu oluyor da qapı bağlayıb açmaqdan ötürü. Sən nətər? Onu tük. Şirin şəkər arvatsan. Yox, sən də onu ya. Arxa fonda da mamamla bacımın çox mehriban söhbətini eşidirsiniz. Görək uşaqlar nə edirlər? Burada ayıbçı bir nəfər var. Onu tam çəkə bilmərəm, bağışlayın. Bəli, təxmin etdiyiniz kimi çayı sadəcə dəmləməyə çatdırdım. Çünki paşanın yatmaq saatı gəlmişdi. Çayı içə bilmədim və getdim paşanı yatızdırmağa. Burada hələ oynayır, amma yuxusu da gəlir. Mən uşağı yatızdırdım, çıxdım və gördüm Qala artıq başlayıblar. Mən də uşağı yatızdırdım. Yoxsa şəxs tərəzini eləyəcək. Əsas məsələ kardiovski yerimiz. Uşaqla qoval edilməz deyənlərə bir örnək. Çocukda yaparım kariyerdə. Uşaq baxaraq saçlarını ağartmışdır ana. O uşaq baxmaqdan deyil. Ən böyük uşağıma baxmaqdan. Mən də burada uşaq yatızdırmaqdan yorulmuş bir ana. Deyirdim ki, bir çay içim, amma işlər var elə. Yoruldum, mən də yatmadım. Zarafat bir yana, həqiqətən də bir işi görmək istəyən uşağı falan bəhanə etməz. Evdə olunan bayram hazırlığının, evdə bişən şirniyyatların, yeməklərin yerini heç bir şey vermir. Biz nə qədər əylənirik bunları bişirəndə. Həm bir yerdə vaxt keçirtmiş oluruq, həm də gözəl şirniyyatlar yeyirik. Ədviyyatlı yağdan deyirəm tökürük. Düşün, hər yerim yağlar. Nə? Mənim mamam hər şeyə bir hoqqa verdiyinə görə. Deyirəm, mənim mamam hər şeyə bir hoqqa verdiyinə görə. Bunda da yəni biz doğulandan bəri belə görmüşük də, mamamdan öyrənmişik. Mamam da kimdən öyrənmişsən sən? Mamam girib tərəf Bakılıdırlar. Onlar nə öyrənib yemək barədə, biz də onu öyrənərik. Hərçənd özümüz qıtalı olsaq da. Qıtalı Bakı deyil. Başqa ölkələrin. Mamam o qədər yemək bişirməyə həvəslidir ki, nəinki Bakı yeməkləri. Evlənib Zaqatala yeməklərini öyrənib, nə bilim, televizorda falan kulinariyaya aid verilişlərin hamısına baxırdı. Oradan bir sürü ölkələrin mətbəxlərini öyrənib. Bütün yeməklərə də hər cür improvizasiya eləyə bilir, sağ olsun. Ümumiyyətlə yemək bişirmək üçün həvəs mütləqdir. Yoxsa yeməyin nə dadı olacaq, nə duzu. Nə deyim? Qoğalın içinə gedənlər deməkdir. Qoğalın içinə gedənlər raziyənə, cirən, Paxlavanın deyir. qoz. Burada da böyük bacım zəng edib rayondan mamadan resept soruşur. İşin sirri qaçmasın deyə həmən səsi kəsirik. Videonu sürətləndiririk.
Hiç qaraçılıyatından da vardı. Bunun əvvəl jugulistə qoğal pişirmişik ki. Qara. Gəlirəm oğluma baxmağa. Oğlum orada nəsə oxqa verir. Bu kadar. Akşama da qoğanla çay içərsiniz. Başımızı belə aldatdı Zemoçka. Hə? Qoğalla axşam yeməyi. Emekçinin hakkı. Nerede? Burada nələr edir? Benim oğlum da o kaşka yiyor. Nay! Nay! Мам, ты что делаешь там, hayatım? Что ты делаешь там? Paşa! Sən nə edirsən? Nə edirsən? Getmişdin ha ilə bir yer. Oda. Lay. Yatırsan. Hə. O da bay. Yapıyorum bu da. Bir de nasıl gibi şey yani muhteşem. Sağ ol da. Nasıl kim de kolma? Bir o kalmıştı. Sen otur. Gel. Yıklaş. Ağlama. Şu. Ağlama canım. Ağlama. Bizim evin halları belədir qızlar. Sualım uşaqlı analaradır. Sizdə də vəziyyət belədirmi? Naildən qorxdu axır gəldi mənim qucağıma. Poşa. O poşa. Qoqoş sənə neynədir? O kadar yoruldum. Sen de yoruldun hayatım. Ana bana hem de sen kim eləyir da? Ayda. Tanış olun qızlar. Bu mənim yoldaşımdır, Ramil. Namı dəyər Paşanın atası. Это все, да, işte. Дядя bir. Ramil. Burada nə baş verdiyini sizin fantaziyanıza buraxıram qızlar. Kommentlərdə yazın görək düzdürmü? Давай иди дядя, давай, Нана. Дядя. Ha, meşgule. Meşgule. Jim hele, jim. Ele. Ele sen. Oy vallahi o senden ağır diye paşa. Qoğalları hazır edib keçmişik uşaqlarla oynamağa. Qoğallar sadəcə biraz şişib, sobada bişməyi gözləyir. Biz isə uşaqlarla əylənirik. Ay, sen böyüyende 80 olasın. Yalan tacı. Özdeyen. Yürü de ense tıraşını göre. Bir de özlü söz deyin Ramil Bey. Özlü söz. Atalar sözü zadalar mesela. Mənalı bir şeydir. Yandı balık yan gelir. Yandı balık. Hatta yandı suda. Şimdi sen Bizim özlü sözümüz ancak böyle olar. Özlü söz. Anne bilmem sözün ucu özü kaldı ki. Özümün ucu özü kalmayayım. Kaldı ki senin özü kaldı. Burada diyelim. Burada bir tane o şey mahnılar olur. Mama qəşəng geyinсəydin sən də çək. Və bu gözəl klipdən sürətli şəkildə qoğallara keçid edirik. Sakin tut lan. Da qoğalın son halı. Bir dakika.
İstədim ki, burada ASMR kimi bir şey eləyim, amma mən dişləməyə başlayan kimi hamı evdə hər şeyi taqqıldatmağa başladı. Amma qoğallar o qədər gözəl idi, o qədər gözəl idi. Ümumiyyətlə mamam həmişə deyir ki, xəmir işi bişirəndə sizin əhval-ruhiyyəniz, dedikləriniz xəmirə təsir edir. Biz bu qoğalları eləyəndə həqiqətən çox əylənirik. Ona görə də siz də çalışın ki, xəmir işi görəndə mütləq şəkildə əhvalınızı yüksək tutun. Bugünlük məndən bu qədər. Bura qədər izlədiyiniz üçün çox sağ olun. Növbəti görüşlərə dək hələlik.